Baxdıqca baxılan ATV-nin serialları haqqında çox danışılır, çox baxılır və bu seriallar izlənmə rekordları vurur. Bugünə kimi bu serialların qəhrəmanlarını sizə daha yaxın etməyə çalışan Hər Axşama Bugün Vicdan Haqqı serialının İmranı, İlham Hüseynov, Afaqı, Təzəgül Hidayət və Hicran Nəsirova əsas qəhrəmanlardan olan Minayə xanım qonaq gəlir. İlk bölümdən hamını ekrana kilitləyən Vicdan Haqqı serialında bütün hadisələrin mərkəzində duran İmran nələr planlayır? Kamilin ikinci ailəsindən elə ilk gündən xəbərdar olan Afaq və Minayə xanım iki gəlin arasında necə qalacaq? Nəvələri və gəlinin etibarını itirən Minayə xanım evdəki hadisələri yoluna qoya biləcəkmi? O ki qaldı musiqiyə, öz yanıqlı səsi ilə, həzin musiqiləri ilə Eldəniz Məmmədov Qarabağın ən kövrək tellərinə toxunacaq. Onun ifası ürəkləri dağlayacaq, kövrək anlar yaşadacaq. Qarabağın şikəstəsi Hər Axşam studiyasında duyulacaq. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, hər birinizi mən Azər Axşam, Hər Axşam verilişində salamlayıram. Bəli, bugün biz serialdan söhbət edəcəyik və son zamanlar, son vaxtlar dillər əzbəri olan Vicdan Haqqı serialından danışacaq. Orada gedən hadisələrdən bizi nələr gözləyir, hansı hadisələr hələ bizi gözləyir, hansı oyun tərzi, hansı belə məqamlar olacaq, bu barədə söhbət edəcəyik və bugün qonaqlarımız da məhz bununla bağlı dəvət alıblar. Və əlbəttə ki, biz oynayacaq. Oynayacaq ki, siz hədiyyəni qazanasınız. Telefon elə həmin nömrədir, 497. 46-25-ə zəng edirsiniz. Mənim səsləndirdiyim suallara doğru cavab verirsiniz. Sonra oynayırıq. Əgər sona qədər yaşıl xanada getsəz, deməli hədiyyəni qazana biləcəksiniz. Və dərhal mən sizlər üçün, yəni sizin üçün bu sualı səsləndirməliyəm. Diqqətli olun. Birinci sualımız belədir. Hansı komediya filmində İlhamə Quliyeva baş rol ifaçısı və Leyli obrazında çıxış edib? Bunu tapan insan 497-46-25-ə zəng edir və bilirsiniz ki, dəyərli tamaşaçılarımız, hər kəs artıq bəllidir ki, Azərbaycan incəsənətində bəli, böyük bir itki baş verdi. Biz İlhamə xanımı itirdik. Allah onu bağışlasın günahlarını, ona cənnət bəxş etsin deyirik və əlbəttə ki, çox böyük bir sənətkarımız idi, böyük bir məktəb idi, amma onun mahnıları, onun səsi, Hər zaman bizimlə olacaq, bizim qəlblərimizdə olacaq və ruhu şad olsun deyirik, Allah cənnətini bəxş etsin deyirik. Və təbii ki, biz onunla bağlı, onun xatirəsi üçün bilirsiniz ki, bir sujet də hazırladıq, bir material da hazırlamışıq. Bilirsiniz ki, sonuncu dəfə canlı efirdə bizdə oldu, dedik, güldük, zarafatlaşdıq. Amma nə eləmək olar ki, Allahın yasını pozmaq olmur. Bir daha deyirik, Allah rəhmət eləsin, Allah cənnətini bəxş etsin. Və bəli, mövzumuz da bugün eyni zamanda dediyim kimi Vicdan Haqqı serial olacaq və qonaqlarımız da artıq dəvəti alıblar. Belə ilə mən birinci qonağımızı bura dəvət etmək istəyirəm. Əməkdar artist İlham Hüseynov. İkinci qonağımız əməkdar artist Təzəgül Hidayət. Buyursun studiyamıza.
Və üçüncü qonağımız çox gözəl tanıdığınız və artıq onun sənəti bir çox insanlar üçün bir örnək, bir məktəbdir. Yəni, hər bir aktrisa olmaq istəyən insan vaxt vardır ki, bax, bu insana baxıb sənəti öyrənirdi. Qarşılayaq, əməkdar artist Hicran xanım Nəsirova. Rica edirəm, əyləşirik. Hər birinizi salamlayıram və hər zaman studiyamıza aktyorlar dəvət alanda hər zaman istəyirəm ki, o aktyorların sırasında dəvətli kimi mən də oturum, teatrdan danışım, kinodan danışım, sənətimizdən danışım və necəsiz? Buyurun, sizdən başlayaq. Mikrofon var orada. Buyurun, Hicran xanım, necəsiniz? Əla. Əlasınız, yaxşı olasınız və bilirəm ki, bu serial sizə ikinci bir nəfəs verir bir aktrisa kimi. Onu həmişə deyirəm. Bəli, çünki həqiqətən də gözəl bir iş insanın yenidən doğulması, xüsusən də biz sənət adamlarının. Siz necəsiniz, İlham bəy? Təbii ki, biz yaxşı olmaq məcburiyyətindəyik. Çünki bizim çəkdiyimiz serial gözlədiyimizdən də yüksək reyting verib. Təbii ki, bu bizi sevindirir, bu bizi xoşbəxt eləyir bir aktyor kimi. Bilirsən, intervyularımda neçə vaxt idi, axır bir neçə il idi. Mən deyirdim ki, çəkilirik, verişlərə çıxırıq, amma partlayış olmur, səsi çıxmır. Və bu seriala mən dəvət alanda mən artıq o gözlədiyimi bilirdim ki, bu böyük bir partlayış olacaq. Artıq siz peşəkar bir aktrisasınız, artıq senarini oxuyanda, rejissorun sizinlə söhbətlərindən artıq hiss edirdiniz ki, bu serial ha tərəfə gedə bilər. Yazı da gözəldir, rejissor da gözəldir və aktyorlar. Çox gözəl, çox gözəl və istəyirəm elə Təzəgül də bu barədə desin. Bilirəm, onun da razılıq əlaməti var üzündə bu serialla bağlı. Buyur. Hər şey yaxşıdır, çox gözəldir. Hər şeydən məmnunuq. Yəni, serialımız İlham demiş, çox gözəl reyting qazandı və biz bunu doğrudan da gözləyirdik. Çünki kumaşı gözəl olarsa, əlbisə də gözəl olar. Bəli, tamamilə doğrudur, mən razıyam və mən bilirəm ki, aktyor üçün yaxşı rol nə deməkdir? Bu o deməkdir ki, siz ola bilsin ki, çoxdandır çəkiliş qabağı evdə həyəcanla çəkiləcəyiniz səhnələri məşq etməyi unutmuşdunuz. Amma indi elə bir yenidən o adətə qayıdırsınız ki, sabah mən nə etməliyəm və necə oynamayam? Bu çox gözəl bir istim. Bir maraqlı bir şey deyim. Demək, bundan qabaqki seriallarda o film vardı, deyir, buradan eşit, buradan oynadı. Yəni, eşidirdik, oynayırdıq. Amma burada artıq əzbərliyib, hazır gəlirik. Bəli, danışacaq. Ürəyiniz doludur, danışacaq. Və bilirsiniz ki, bugün bizim qonaqlarımız içərisində anonsu izlədiniz. Çox dəyərli bir qonağımız var, dəyərli müğənni qonağımız var. Bu insan özü ilə hər zaman o Qarabağın abu havasını, o həsrətində olduğumuz torpaqların abu havasını, o acımızı gəzdirirmi deyim, içərisində, ürəyində saxlayan bir insandır və mən onu bura dəvət edirəm. Eldəniz Məmmədov buyursun.
Təşəkkürlərimizi bildiririk. Eldən çox gözəl və əyləşirik rica edirəm. Əyləşirik və əhval-ruhiyyəni soruşmağa dəyər. Soruşmaq istəyirəm, əhval-ruhiyyən necədir? Yaxşıyam, axşamınız xeyir olsun. Bütün televiziya tamaşaçıların salamlayıram. Qonaqlarımızı da salamlayıram. Sizi də salamlayıram, musiqiçilərimizi də. Yaxşıyam. Yaxşısan. Və arzu edirəm ki, hər zaman yaxşı olasan. Çünki sənət insanı əgər özünü yaxşı hiss edirsə, onun hər mahnıda və yaxud hər roldə ötürdüyü o ab-hava da, hətta dramatik roldə olsa, çox yaxşı olur. Təşəkkürlər məqamıdır. Bəli, ilk olaraq istəyirəm ki, ATV Plus-dan danışan bir çox insanların təbii ki, dünyanı gəzmək imkanı yoxdur. Amma ATV Plus-la dünyanı gəzməyə ehtiyac yoxdur. Siz bütün dünyanı evinizə gətirə bilərsiniz. Bunun üçün nə edəcəksiniz? 40 manata CI modul alacaqsınız və yaxud 60 manata receiver əldə edəcəksiniz və ayda cəmi cümlətanı 10 manat ödəməklə 18-i HD olan 100 xarici və 12 yerli telekanalı izləmək şansı. ATV Plus-u artıq asan xidmət mərkəzlərindən də əldə edə bilərsiniz. Pluslara dolu ATV Plus-u seçin və bütün dünya evinizə gəlsin. Təşəkkürlər ATV Plus-a və bizim dəyərli baş sponsorumuz Besbiyə dərin təşəkkürlərimizi bildiririk. Alqışlarımızla təşəkkürlərimizi bildiririk. Besbiyə yepyeni texnologiya ilə, üsullarla hazırlanır, amma ənənəvi üsullar yaddan çıxmayıb. Ənənəvi deyəndə nəyi nəzərdə tuturam? Yəqin ki, siz vaxtilə o yediyimiz kalbasaların və sosislərin tamını, dadını xatırlayırsınız. Bax, Besbiyə həmin o dadı, o tamı, o ləzzəti yenidən sizin xatirinizə salacaq və Besbiyə deməli bol çeşidlidir. Onun bol çeşidlərini bütün marketlərdən əldə edə bilərsiniz. Yüksək keyfiyyətli ətdən hazırlandığına görə illərdir ki, alıcıların sevgisini, rəğbətini qazanıb və siz də bu gündən başlayın Besbiyə-dən istifadə edin və onu ən əziz insanlarınıza, ailənizə, uşaqlarınıza, övladlarınıza, qohumlarınıza, qonşularınıza, bütün yaxınlarınıza tövsiyə edə bilərsiniz. Çünki o həqiqətən də unudulmaz bir dadır. Telefon nömrəsi 050-707-1070. Bizdə isə reklamlar. Verilişin baş sponsoru Besbiyə kalbasa və sosisləridir. Kamillə Larisanın tanışlığının əsl səbəbini bilən İmran nələr söyləyəcək? İmranın bundan sonraki planları nədir? O, Afaqla bir olub, niyə Larisaya daha yaxın olmaq istəyir? Larisanın tərəfini saxlayıb, özümüzə hörmət qazanmalıyıq. Bir evdə yaşamağa başlayan iki gəlin arasında qalan Minayə xanım özünü günahkar hesab edirmi? Bir evdə yaşaya bilməzsiniz. O, evdəki hadisələrin qarşısını ala biləcəkmi? Kamil tutduğu əməldən peşman olacaqmı? Peşman olacaq. Nə? Bir sonraki bölümdə nələr yaşanacaq? Yayımlandığı hər bölümü ilə izləyicini həyəcanlandıran vicdan haqqında hansı məqamlar sizi təəccübləndirəcək? Birazdan hər axşamda biləcəksiniz. Maraqlı məqamlar sağ olsun Zümrüt toplayıb və orada bütün sualları səsləndirdi maşallah Zümrüt. Bütün sualları səsləndirdi və hər kəs artıq o anonslardan bildi ki, hansı suallar bugün onları gözləyir və birinci elə icra xanım sizdən soruşacağım. Doğrudan da iki xanım bir evdə yaşaya bilməz. Valla keçmişdə elə yaşayıblar, Allah üç qadın da yaşayıb. Aha, keçmişdə yaşayıb. Amma indi yox, indi mümkün deyil. Əgər İraq. Ərəb ölkələrində yaşayırlar. Onlar uşaqlıqdan onların qulağına deyirlər ki, bax, belə bir şey ola bilər həyatda, indidən onu tərbiyə edirlər. Sovet dönümündən sonra artıq qadınlar qəbul eləmir. Qəbul etmir. İkinci. Amma çox qəribə, Sovet dönəmində əslində qəbul eləməkdir. O vaxtı yalnız bir xanım, amma indi nədənsə qəbul ediblər o vaxtı. Çünki ola bilsin ki, o vaxt kişilərin yəqin yumruğu bilər ki, kəs. Yəni, bu mu yoxdur? Özə çox mehriban da yaşayıblar. Çox mehriban yaşayıblar. Yəni, mən artıq bilirəm ki, belə deyim, mənim anam... Şahid olduğunuz. Hə, yəni nəslimizdə olub. Məsələn, o cür danışırdı ki, hər qadının öz yeri var idi. Hərəsində öz hörməti vardı. Hamı da bir-birinin hörmətini saxlayırdı. Heç kəs bir-birinə nə söz atırdı, nə evin kişisi kişiydi. Kişiydi, yaxşı. İndi burada Kamilin zəifliyi var ki, o evdə... Yox, dövür başqadır. Aha, dövür başqadır. O indiki qadınlar artıq qəbul edə bilməzlər. Siz necə qəbul edərdinizmi özünüz şəxsən? Nə axmaq sual verdim, heç dəxli var sualı. Lazım idi sənə.
Mən tək qadınam orada, görürsün. Mən tək qadınam orada və mən belə hiss elədim ki, yox deyərdiniz. Belə hiss elədim. Çünki orada da deyirsiniz ki, iki qadın, iki qoçun başı bir qazanda qaynanmaz. Olmaz, mümkün deyil. Heç bir qadın istəməz ki, yoldaşı ona kimdənsə dəyişsin. Heç kəs öz sevgisini bölüşmək istəməz. Əgər səbəbkarı özü deyilsə. Əgər səbəbkarı özü deyilsə, yəni buna səbəbkar özü olmamışsa. Yox, mən yenə deyiləm, heç bir qadın istəməz. İstəməz. Ailəsi dağılsın, heç istəməz ki, yoldaşın ikinci ailəsi olsun. Yəni, ailə aha. Nədir? Birlikdir. Aha, aha. İlham nəsə belə sözlü adamı oxşuyur. Deyir ki, elə bir ki, nəsə demək istəyir bu əhvalatla bağlı. Nə işlər görür orada obrazınız? Aləmi qatır. Hicran xanıma bu sualı verəndə mən də öz-özümə fikirləşdim ki, görəsən, mən razı olardım mı belə şeylərə? Aha. Deyir, öz... Kimin, bir yaxın, İnsan. Bir qohumumun ailəsində belə bir şey olmağa. Bilirsiniz... Qadınlar təbii ki, belə şeylərə razı olmaz. Bunun üçün böyük ürək lazımdır. Böyük. O da tək-tək adamlarda olur. Bu barədə yəqin ki, danışmağa dəyməz. İndi gələk mənim obrazımın üstünə. Hər şeydən əvvəlcə mən onu deyim ki, bizim çəkiliş qrupu bu dəqiqə Kamilin villa evində, təzə evində çəkilişdədirlər, çəkiliş aparırlar. Və inan aparmırlar, hal-hazır oturub ekran qarşısında baxırlar. Elə mən də onu deyəcəydim ki, çox güman ki, onlar vaxt tapıb bizə vaxt ayrımında izləyirlər. Mən onların hər birini salamlayıram. Başda Rövşən İsaq, Vüqar Əmirov olmaqla bütün Rizvan müəllim, operatorları, aktyor yoldaşlarımızı salamlayıram və uğurlar arzulayıram. Biz də uğurlar arzulayırıq və inanırıq ki, onlar hal-hazırda sizə baxırlar, dəqiq baxırlar. Bilin ki, baxırlar. Qayıdaq mənim oynadığım İmran obrazına. Bununla bağlı. Bəli, İlham sözü... üçün bu yeni mi obrazdır bu səbkidə? Yeni yox, bu mənim üçün bir sürprizdir. Aha. Bu bir xoşbəxtlikdir, bu bir hədiyyədir. Bunu Rövşən İsaq eləyib. Ümumiyyətlə, Rövşən İsaq həmişə demək olar ki, mənə... Belə bir neçə hədiyə eləyib. Birinci dəfə aktrisa filmində o da mənim üçün hədiyə idi. İlk dəfə mən bu filmdə ilk rolüm idi, belə bir rol. Onda da hamı fikirləşirdi ki, görəsən bu rolü hansı xoşbəxt aktyor oynayacaq, hansı aktyor bu rolü xoşbəxt eləyəcək. Eləcə də bax, bu indi İmran rolüm, obrazım. İmran... Obrazı ümumiyyətlə Rövşən əvvəlcədən bu niyyətlə, bu arzu ilə, bu fikirlə yazırdı ki, bu bir qırmızı xətt kimi... Kondensator olacaq. Bəli, bütün konfliktləri yaradan, konflikt yaradan və eyni zamanda o qədər maraqlı bir obraz olmalıdır ki, hamı belə böyük bir maraqla, yerə gələndə Allah belə simpatiya ilə baxmalıdır. Bunun yaxşı elədi o hadisələri qatdı bir-birinə, yəni belə bir şey olmalıdır. Yox, elə yox, belə... Pis əməl, pis iş görür, amma necə belə gözəl, maraqlı eləyir. Yəni belə olmalıdır, deməli ki, heç bu obrazdan xoşum gəlmir, amma çox əla bir obrazdır, belə olmalıdır, eləmi? Bəli. Rövşən bütün özünün, özü Rövşən özü çox ağıldan iti bir insandır. Həyatda biz söhbət eləyəndə hər dəqiqə yeni bir sözlər deyir, qatı açılmamış sözlər. Özünün bütün nəyi varsa hamısını qatıb onun... Bu obrazın gözünə. Böyük həvəslə, böyük belə şövqlə yazırdı. Amma özü də heç bilmirdi ki, bu hara obrazı gəlçir? Kim oynayacaq? Aha. Bu qədər məhəbbət qoyub bura. Bəs bu kimə qismət olacaq? Mən də nəzərdə tutulmamışdım. Mən sadəcə o ofisə gedib gələn bir insana. Amma mən də həsədlə baxırdım. Deməli, elə belə gedib gəlməmsən də, olub orada, nəsə niyyət olub da. Bəli. Ki, hərdən belə gəlmirsən ki, nə yazırsınız burada? Hər gələndə də, mənə danışırdı ki, bir dənə bu epizoda bax, gör, nətər yazmışam. Danışırdı, bir ölürdük gülməkdən, ha. Ürəyimdən keçirdi ki, mən bunu oynayardım. Görəmək, mənə yada salmırlar, deyir, görəsən kim oynayacaq. Və ara sırada məndən soruşur ki, filan aktyor necədir bu rol üçün? Mənim də ürəyimdən keçir. Sən də pisirdin. Yox, iş burasında... Heç yaramır, heç qətiyyən. Yox, iş burasındadır ki... Heç o aktyordur.
İstəyirəm nəsə bir yaramır sözü deyim, amma vicdan da qoymur axı. Mən vicdanlı insanam. Həm də serialın adı vicdan haqqıdır. Ona görə də alınmır. Doğrudan elədir. Nə pisinə yaxşı deyə bilirəm, nə yaxşılığına. Belə elə danışıram, keç o da başa düşmür ki, bu nə demək istəyir. Əsl aktyordur da, əsl aktyordur. Bax, zamanən aktyordur. Həyat yoldaşını oynayır, elə deyilmi? Bəli. Həyat yoldaşını oynayır və bu təzə gördü. Həyat yoldaşı oynayır. Bu da bu tipdə bir insandır deyəsən. O da deyəsən, yox, bu... biz tamam tərsinə bir insanıq bir-birimizə, heç uyğun gəlmirik. O nə qədər çox bilirsə, yəni çox qarışdırır. Mən amma naivniyəm, mən ona o qədər böyük məhəbbətim var ki, mən məhəbbətimdən bunun dediyi yolla gedirəm. Gedirsə, elə qadın var indi. Kör-körənə, bunu sevdiyimdəndir. Yəni, İmran nə dedisə mənim üçün qanundur, yəni mənim həyat yoldaşımdır, amma... Bir tərəfdən arada sırada bilirəm ki, düzgün eləmir, məsələn, şor gözlüyünüz adını hiss eləyirəm. Amma məhəbbətim o qədər bunu yüksəkdir ki. O məhəbbətin gözünü bağlayıb sənin. Bəli, yəni çox İmranın şanslıdır ki, belə bir xanım çıxıb onun qarşısına. Yəni o sevib alıb onu, yoxsa evdə deyə bilər ki, bu xanıma. Bilmək olmaz, bəlkə də onu da məntiqlə evlənib. Tarixçəsinə qaydıraq. Evdəniz baxırsanmı seriala? Yəni vaxt eləyib baxmaq olur. Baxıram, baxıram. Baxırsan. Bəli. Və nə deyər Eldəniz bir müğənni kimi? Hərdən belə olur, sizdə də bir istək olur bir serialda bir rol almaq. Amma hətta elə müğənnilər var, deyir ki, düzdür, bizə rol verirlər, qonaq kimi dəvət edirlər, qonaq kimi də çıxıb gedirik, amma çox istərdik ki, mütəmadi bir rol. Məncə o düzdür, aktyor doğulmalıdır. Yəni, biz baxırıq, bizim indiyənə kimi olan aktyorlarımız da, indi də bizim yeni filmlərdə oynayan, rolları aparan aktyor-aktrisalarımız da, yəni o öz işləridir onlar. Nə bizlik deyil. Bizim işimiz tamam başqadır. Aktyor bizim işi bilməz. Biz amma məncə aktyorlar razılaşar ki, siz toyları verirsiniz aktyorlara, aktyorlar serialları verir sizə. Məncə razılaşarlar. Bilirsiniz, bax, indiyənə kimi də ümumiyyətlə müğənnilər olub ki, rollar aparıblar. Türk filmlərindən də. Bəli. O filmlərdə də o aktrisalar, aktyor, əsl aktrisa aktyorları görəndə görürsən ki, seçilir. Peşəkarlıq seçilir. Bəli, peşəkarlıq seçilir, professionallıq seçilir. Yəni, aktyorun öz işi, aktyor bizdən daha da yüksək səviyyədə bilir. Təşəkkürlər Eldəniz, bravo deyirik və indi tamaşaçımız var xəttdə. Biz ona alo deməliyik. Alo. Alo. Bəli, salam əleyküm. Salam. Kiminlə danışıram? Kəmalə. Kəmalə xanım, necəsiniz? Şükür. Şükürlər olsun və birinci sualım belə olacaq. Vicdan haqqı serialına baxırsınızmı? Sözsüz ki, baxırıq. Baxırsınız və hansı hadisələri gözləyirsiniz gələcəkdə? Necə olsa yaxşı olardı? O iki arvad yola getsin, yoxsa biraz da bir-biri ilə mehriban olsunlar? Yəqin ki, hərəsiniz xasiyyətləri ayrı-ayrıdır. Onu da kişidən asılıdır. Kişidən asılıdır. Hər şey kamildən asılıdır. Bəli, çox gözəl. Özünüz nə işlə məşğul olsunuz? İşiniz, peşəniz? Evdəyim. Evdəsiniz. Bəli. Ağır bir işdir evdə olmaq. Çünki hər kəs evə gəlir və deyir ki, yemək içmək hazırdır mı? Və indi sualın cavabı. Bir daha mən sualı səsləndirirəm. Diqqətli olun. Bəli. Sual belədir. Əgər tapsam deyəcəm, hə, buradadır. Hansı komediya filmində İlhamə Quliyeva baş rol ifaçısı və Leyli obrazında çıxış edib? 2005-ci ildə Adam Ol komediyasında. Adam Ol komediyası, bravo, bravo. Mən İlhamə xanımın itkisindən əlaqədar onu demək istəyirəm ki, İlhamə xanımın bugünkü itkisi bütün Azərbaycan xalqının itkisidir. Allah səbir versin. Bəli, bəli, tamamilə doğrudur. Allah, yenə deyirik, cənnətini bəxş etsin, inşallah deyirik. Və hədiyə qazanmaq lazımdır. Bəli. Hədiyə qazanmaq lazımdır. Mən görüm sizə hansı hədiyəni, qoy ofis otağa keçim, görüm ofis otaqda nə ofis otaqda heç nə yoxdur. Ofis otağı yığışdırıblar, dəyişdiriblər. İki otağı bir otaq eləmişik, bir geniş olsun. Bu hədiyəni sizə təqdim eləyəcəyim. Bu nə hədiyəsidir? Maşallah, üstünü reklam olmasın deyə elə bağlayıblar ki, just a moment. Hə, deməli belə, bu böyük elektrik çaynıqdır, deyəsən yanında balacası da var. Deməli belə, 1, 2, 3, 4, hansından başlayaq? 3, diqqətli olun, üçüncü xanadan başlayırıq. Addımladıq 3-ə. Yaşıl. Alqışlayırıq, yaxşıdır. 6, 7 yoxsa 8? 7. 7. Dəqiq olsun, yəni istəsəz qonaqlarımız kömək eləyə bilərlər. Hicran xanım kömək eləyə. Hicran xanım, mikrofonu götürün, kömək eləyin. 7 olsun, 6 yoxsa 8? 7. 7 deyir Hicran xanım da. Bəli.
Bəli, eləsə 7-ci xanaya addımladıq. Buyurun. Yaşıl. 10, 11 yoxsa 12? Bu dəfə də siz kömək eləyin. Mən kömək eləyim? Bəli. Mənə deyir. Mənə deyir kömək elə. Mən kömək eləyə bilmərəm. İcazə yoxdur. Çünki bu oyunu aparıcısı olduğum üçün... Onda İlham müəllim kömək eləsin. Hə, İlham müəllim. İlham müəllim kömək eləyin. 11. 11! Razısınız mı 11-lə? Bəli, bəli. Elə isə 11-ci xanaya addımlayırıq. Addımladıq 11-ə. Yaşıl. 14, 15 yoxsa 16? Bu dəfə özünüz kömək eləyin. Bir özünüz özünüzdən soruşun, neçə olsun? Bilmirəm. 12. 13! 13 olmaz, 14, 15, 16. Hə. Ya 14, ya 15, ya 16. Xatladım ki, bu üçündən ikisi qırmızıdır. Hmm. 14, 15, 16, ikisi qırmızıdır, biri yaşıl. Gəl tap da indi. 15. Görək də, yaşıl olsa davam edəcəyik. Qırmızı olsa sağollaşacaq. Baxın da, onda siz... Nə? Hara baxın? Qoy Vüsal kömək eləsin. Vüsal kömək eləsin? Vüsal kömək eləyə bilməyəcək. O boğazı xəstədir, bugün danışa bilmir. Danışa bilirsən neçə? 16. Vüsal 16 deyir. Olsun. İnanırız Vüsala. Bəli. Bəlkə 15? Vüsal nədirsə ol. Vüsal nədirsə, oho, hətta Vüsal nədirsə olsun. 16-ya addımladıq, buyurun. Yaşıl. Təşəkkür edirəm. 19, 20, ikisi də qırmızı, hansını seçirsiniz? Biri yaşıldı. 19. 19, diqqət, 19 addımladıq, buyurun. Ah, bəli, çox təəssüf. 19-da qırmızıymış, eyb yox, eyb istəməyin. Mən dərhal ikinci sualı səsləndirəcəyəm və ikinci sualımız belə olacaq. Diqqətlə qulaq asırıq. Ha, səssiz sualımızdır. Rica edirəm, o səssiz sualımızı səsləndirək əgər hazırdırsa, Zümrüt xanım. Sevirəm deyən dodaqlara Dənizə çıxan qayıqlara Günəşə baxan uşaqlara Bir yağış yağır gecə səhər Yəqin ki, oxuyan insanı bildiniz, səsindən tanıdınız. Onu tanımamaq mümkün deyil. Amma deyin görə, bu mahnının musiqisi kimə aiddir? 497-46-25-ə zəng edirsiniz və yenə də İlhamə xanımın səsini eşitdik. Çox böyük bir sənətkardır, həqiqətən də. Və bütün onun oxuduğu lirik mahnıları yaşayaraq oxuyurdu. Bir aktrisa kimi, belə deyək, həqiqətən də o bir aktrisa kimi obrazın üzərində çalışırdı və bütün oxuduğu mahnılarda həyat yaşantısını göstərirdi və indi istəyirik ki, biz onunla bağlı topladığımız süjeti izləyək. Azərbaycanın xalq artisti və Azərbaycanın, Azərbaycan mədəniyyətinin sərvəti. Mən deyərdim ki, ən dəyərli sənətkarı İlhamə xanım bizim qonağımızdır. Həsrətmiş sorağımda Ay, nə qədə təriflədin sən məni? O tərif deyil. Ay, sonra itirərəm ha özünü. Yo, yo, mən bilirəm ki, siz elə bir sənətkarsınız ki... Çox sağ ol, canım. Qalib olsanız, bu feni sizə hədiyə edəcək, amma... İndi dur, Əzər. Dayan. Yıxılma, dur. Dayan. Əzər. Aycan. Heç yana ayağı basma, o hədiyəni ver xanım. Gördünüz? O hədiyəni mən verdim. Bir-birini sevən insanlar, bir-birinə meyilli sevən insanlar Amin. Bərabər olsunlar. Amin. Nə deyim, ölüm itim olmasın. Hamımız yaşayın. Bəli. Ya da düşür indi nələr, narınların yağır yağır. İndi məni Allah Teala həyatım, canım mənim Əzər. Yaradıb məni ancaq yaşılıq üçün, mən pislik bacarmıram. Sən nə biləsən mənim, nə çəkdiyimi Bəzə
mənə. Mən bir nömrə deyiləm, qurban olum. Bugündən bir. Bir nömrə məndən sonra gəl. Mən oradayam. Həqiqətən də Allah rəhmət eləsin və təbii ki, hər birimizə onun kimi bir sənətkar olmağı arzu edirəm. Heç bir zaman yaddan çıxmayacaq və tarixə çevrilən bir sənətkar. İndi isə reklamlar. Təşəkkürlər Viktoriya, təşəkkürlər Hüsal. Çox sağ ol, minnətdarıq. Və bəli, indi deyəsən tamaşaçımız var xəttdə. Varsa mən alo deyirəm. Hələ yoxdur tamaşaçımız. Onda mən biraz söhbət edeyim və söhbət edək. Belə bir sual verəcəyəm. Deyirsən ki, mən yaxşı tərəfi oynayıram, İlham pis tərəfi oynayır. Və nə qədər sənə bu oyun xoş gəlir. Yəni, olmurmu içərdə belə bir məqam ki, başqa bir oyun tərzinə keçim, başqa bir tərzdə oynayım, başqa bir sözdən istifadə edim, inandırım onu ki, bu yoldan çəkinsin. Öz içində bu rola qarşı bir sevgi, rəğbət var, yoxsa sən başqa bir rol istəyərdin? Biraz başqa tip bir xanımı. Yox, mən ona deyə bilmərəm, çünki mən onu bilmirəm ki, o pis hərəkətlər eləyir. Mən onu bilmirəm. Mən bilmədən onu, onun hər dediyi mənim üçün qanundur və mən onu çox sevirəm. Elə bilirəm ki... Bəlkə bu qorxudur? Yox, yox, qorxu deyil, qorxu deyil. İtirmək qorxusu? Yox, qorxu, itirmək qorxusu da deyil. Aha. Sadəcə ona inanıram mən. İnanırsın. Elə bilirəm ki... O nə deyirsə düz deyir. Hə, yəqin düz deyir də elə. Aha. Düz olar, inanıram. Yəni, inandıra bilir, məni də inandıra bilir. Çox Aha. profesional olduğuna görə, yəni... Evdə... Yəni, Allah eləməsin ki, bu xasiyyət həyatda da keçsin İlhama yavrum. Keçməsin həyatda İlhama, özü bilər bilirsən, ama. Bilirsən, Azər, İmranın arvadı məhz belə olmalıdır. İmranın qabağında ağıllı, çox bilmiş arvad olsa, onun bütün işlərindən xəbərdar olar, onlar bir yerdə yaşaya bilməz. İlyar, İmran bütün həyatını əvvəlcədən planlaşdırır. Yəni, belə bir adamın arvadı ancaq afaq kimi olmalıdır ki, onu allada bilsin və istədiyi hər bir manevri hərəkəti eləsin. Bir deyəsən, anonsda getdi ki, o niyyəti. Onların tanış olmaqlarını... Hə, tanış olmağını deyəndə, mən Rusiyada yaşamışam, İmranı çağırmışam yanıma. Sonra mən göstəriblər də, hə, mən orada Larisanın qardaşına pul atıb qaçmışam. Aha. Qaçmışam, o da onu girov kimi saxlayıb, sonra Larisa ilə Kamil görüşüb və bu hadisə. Yəni, Kamil düz olur, buna qoşulub qaçmır, qalır orada. Qalır orada. Və bu neçə ildə əzabları çəkir. Bəlkə o qalmağına səbəb o Larisa idi. Yox, yox, Larisa sonra. Yox, yox, Larisa sonra. İmran. Amma işin belə yaxşı qutarmağından mənə sərf eləyir, qutarmağı mənə sərf eləyir. Aha. Kamil də gəlib burada bir iş qurub. Bu işdə də mən varam, istifadə eləyirəm, pul da qazanıram. Bu insan belədir, yəni ki, öz xeyri üçün çalışmaq. Əvvəla, bayaqları söhbət düşdü onun maraqlı olub-olmamağından. Onun maraqlı olmağı bilirsiniz nədədir? Bu insanın başı çox gözəl işləyir. Olduqca iti ağlı var. Belə göbüt deyəcəm, itin ağlına gəlməyən fikirlər bunun ağlına gəlir. Çox maraqlı. Onu bax, o fikirlər də onu maraqlı eləyən ki, oxuduqca adam da özü belə məhəttəl qalır. Bu fikir, bu manevr bunun ağlına haradan gəlir? Necə ağıllı fikirdir? Amma bu fikirlər pis niyyətə, pis yola istifadə olunur. Yəni, şeytan özü bunun qarşısında bu da onu, bax, belə çaşıb qalıb ki, bu ay. Mənə deyirsiniz. Baş bu... gözəl işləyir, amma pis, pis şeylərə işlədir. Yo, bax, həyatda belə... təbii ki belə, belə deyir, obraz varsa, belə həyatda da belə insanlar olub, var və olunmaq da davam edir. Anonsda da, götürülüb hər şeydə. Anonsda da sual oldu ki, onların məqsədi nədir, onların niyə onun tərəfini durur. Dilarənin münasibəti mənə yaxşı deyil. Amma bu da mənə sərf eləmir axı. Kamil Dilarəyə qulaq assa, məni uzaqlaşdırar, mən oradan yemək yiyə bilmərəm bu biznesdən. Amma Larisanın da münasibəti yaxşı deyil, deyəsən. Amma mən onu öz tərəfimə çəkə bilərəm, onu çəkir.
Mən onu çəkir, mən onu bilirəm onu necə. Mən onu indidən tutmuşam ki, mən onu öz tərəfimə çəkim. Daha doğrusu mən onun tərəfində durum, o özü məni qəbul eləyəcək. Onsuz da ikisindən birini seçməlidir. Ya Dilarə ya mən. Aha. Və mən də bundan öz xeyrim üçün istifadə eləyəcəm və salam. Ancaq xeyir özüm üçün. Hətta bəzi tamaşaçılar mənə bu danışıqda dəyişirsən, yavaş-yavaş mənim gözümdə. Yavaş-yavaş İlham yavaş-yavaş danışa-danışa yavaş-yavaş belə burnunuza da çıxır. Belə bir şey gəlir İlham, lazımdır. Bəs kifayət edir. Yavaş-yavaş dəyişir. Bəs yaxşı, Hicran xanım, sizin obrazınız ana obrazıdır. O hiss edirmi İlhanın? Hiss eləmir, artıq bilir. Bilir. Əhvalatlar bilir, bunun üstündədir bütün əhvalatlar. Və əslinə qalsa Minayə xanım İmranı sevmir. Amma qızının ailəsi dağıda bilməz axı, bu anadır. Bəli. Burada oğul ailəsi, burada, burada qız ailəsi. Ana qalıb ortada. Həyatdakı kimi. Əslində İmranı heç biri sevmir, amma sevmək məcburiyyətindədir. Hətta bir mənə qız veriblər. Ki, başa düşürsüz? Qız deyir, Kamil də, hamısı Kamil də keçir bacısına görə. Qarmağa keçiblər. Aha. Mən onların hamısını. O da bir sənə deyirlər. O da o qızın sənə olan sevgisini, görürlər və onun xoşbəxtliyini görürlər. Və bilirsiniz, üzr istəyirəm, İcina xanım. Biz bir cəhbənin nümayəndələriyik. Qaynana, həyat yoldaşı Kamil cəhbəsinin. O biri cəhbə Dilarə cəhbəsidir. Aha. Bu cəhbənin düşünən beyni, bu cəhbəni idarə edən mənəm. Özlərinin xəbəri yoxdur ki, bunları mən idarə edirəm. Amma mən elə düzüb qoşuram ki, bunlar elə mən deyən kimi hərəkət edirlər. Ən naivnisi orada Minayədir. Can, can. Bayaq danışanda Təzəgül yadıma bir söz düşdü. Təzəgülün sevimli bir ifadəsi var. Aha. Yəni öz obrazı üstündə işləyir, orada məşq edirik, sonra çəkiləndə. Deyir, bu nə geri zəkalıdır ya. Özü barədədir. Aha, onu deməli məhəbbət sanmır da, həyatda özü bunu yəni saflıq. Bəli. Amma saflıq var da, deməli obraz saf obrazdır. Mikrofonu xahiş edirəm. Çox safdır. Həddindən artıq safdır. Belə bir həyatda olmaq istəyərdinizmi saf? Heç vaxt. Ola bilməzdiniz. Yəni heç bir sevgi, heç bir məhəbbət bu saflığı çıxarda bilməz. Yəni sadə löv deyək, saf yox. Sadə löv, yəni saf, sadə löv kimidir. Saf olmaq lazımdır, amma sadə löv olmaq. Amma hədə sadə löv olmasın da, o qədər də yox. Həddən artıq sadə löv. Hətta bu da qardaşına. Biz indi bax hal-hazırda bu serialı izləyə bilməyən insanlar təbii ki vardı. Kimsə işdə olur, kimsə mənim kimi gedir futbol oynamağa, yəni nəsə belə bir insanlar var və seriyalardan bir topluluq eləmişik. Gəlin onu bərabər izləyək. Bir daha tamaşaçılara xatırladaq ki, nələr baş verib. Kimdir o qadın? Gəl təhlükə danışaq. Cavab ver! Nə vaxtdan yaşayırsan onlar? Az yaşayırsan mənim. Adam evlənib uşağı da var. Beş gün tez, beş gün gec. Nə baxsa bilməliydi də. Axşama yaxın gedərəm Dilara gələ. Nə də dünya dağılmayıram. Nə bir şey olur ki? Mən başa düşə bilmirəm. Sən nəyin fikrini çəkirsən, qardaş? Adamlar var ki, min cür fırıldağa, alçaqlığa qulluq eləyirlər ki, 5-10 manat pul qazansın. Larisa, sən Dilaraya çox da fikir vermə. Biraz dava şava olacaq, sonra sakitləşəcək. Hər şey qaydasına düşəcək. Burada yaşayacağıq. Hamımız burada yaşayacağıq. Mən? Hə. Hamımız bir damın altında yaşayacağıq. Çıx yuxarı, onu bura çağır. Edam kürsüsündə oturan adam askıranda ona sağlam ol demirlər. Cəhənnəmə xoş gəl. Belə olmaz Dilara. Mən Larisiyə tapşırmışam. Hazırlaşdım. Götürüb aparıram başqa yerə. Əgər ayrılmağımızı istəmirsənsə, o burada qalacaq. Əgər onu burdan aparsan, həmin gün məhkəməyə zəliyəcəm. Əgər Dilara gülməsə desə, əhəmiyyət vermə. Hirsli başda deyilən sözdür. Bir-iki gün keçsin, sakitləşəcək. Bir evdə yaşaya bilməzsiniz. Onu evlənməmişdən qabaq fikirləşmək lazım idi. Gedəsin otaqdan! Bu otaqı kirməli! Sənə qadar verirəm!
birdən gedib Dilarənin tərəfini saxlayarsan, ha? Dilarənin halına yan, Larisanın da xətrinə dəymə. İngilis siyasəti. Başa düşdü. Dilarə ayrıldı, ayrılmadı, bizim üçün fərq eləmir. Bizə qalır Larisa, ona can qurbu. Larisanın tərəfini saxlayıb, özümüzə hörmət qazanmalıyıq. Başa düşdü, ürək. Və maraqlı çox ifadəsi var idi Təzəgülün. Özünün içindən bəlkə də belə gəlir ki, oh Allah, bu həyatda olsaydı mən bu kişini nə günə qoyardım ki, niyə məni belə edirsən? Amma bəli, aktrisalıq elə budur ki, aktyorluq budur ki, sənə aid olmayan bir obrazı oynayasan və maraqlısı da budur ki, sənə xas olmayan bir insanı yaradasan. Çünki bacardığın bir rol artıq sənin üçün maraqsızdır. Amma yeni ampula, yeni xasiyyətdə rol hər kəsin arzusudur təbii ki. Və indi bugün bu verilişə Eldəniz tək gəlməyib. Oğlu ilə gəlib, Kamranla gəlib və aldığım məlumata görə bu yaxınlarda Amerikadan dönüb və musiqi bir festivalı keçirilib, oradan dönüb. Allah sağlasın, Allah qorusun deyirik. Haradadır bizim bu balamız? Hanı bizim bu balamız? Gəlsin bura. Bir alqışlar rica edəcəyik bu. Balaca, amma bax balaca boyu var, dam dolusu toyu var. Hazırıq? Buyur. Wise men said, only fools rush in, but I can't tell falling in love with you. Bravo deyirik, əyləş rica edirəm, orada əyləşirsən və bizdə isə təşəkkürün məqamıdır.
Geceler, geceler, kalbi dolu geceler. Geceler, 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 kalbi dolu esrar dolu geceler, sesleyip haylar beni ulduzlu göyler beni. Təşəkkürlər, təşəkkürlər. Çox gözəl bir mahnı həqiqətən də və çox gözəl bir ifa və həqiqətən də bayaq Eldəniz dediyi söz yadıma düşdü ki, qoy hər bir işi peşəkarlar görsün, işi peşəkarlara həval edək və həqiqətən də, yəni, bax, artıq Eldəniz ifa edir və qulaq asırsan, qulaq asdıqca da həmin hadisəyə düşüb və onun ardınca gedirsən, bu deməkdir ki, bunu peşəkar bir insan ifa edir ki, səni öz arxasınca apara bilir. Sağ ol Eldən, təşəkkürlər. Təşəkkür edirəm. Və maşallah olsun. Bu mahnının musiqisi də Şəmsi Kərimova aiddir. Aha. Çox sağ olsun, gözəl bəstəkarımız olub. Sağ olsun, təşəkkürlər. Çox sağ olsun. Çox gözəl. Bu mahnı da mənə təqdim edən mənim dostum, tələbə yoldaşım Dəyanət olub, Dəyanət Məmmədov. Sağ olsun, sağ olsun. Mahnını hədiyə verib mənə, mən də oxumuşam. Çox gözəl. Elə sağ olsun. Ya, onu bilib ki, bu mahnı sənin yəni, ifanda çox verib, gözəl olacaq. Super. Mən başqa bir sual da verəcəyəm indi oğlunla bağlı. Amma indi yox, əvvəlcə istəyən bir tamaşaçıya alo deyim, yoxsa üz döndərərlər məndən. Alo. Alo. Bəli. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Necəsiniz? Mən axtarıram sizi, hə, buradasınız. Yaxşıyam, siz necəsiniz? Çox sağ olun, mən də yaxşıyam. Kiminlə danışıram? Kəmalə xanımdır. Kəmalə xanım, ay Kəmalə xanım, bizim serialımıza baxırsınızmı? Əlbəttə vicdan haqqı. Çox da bəyənirik. Bəyənirik. Ailəlik cəmi, təbii ki, sabahki günü gözləyirik inşallah. Yəni ki, növbəti bir serialı gözləyirsiniz. Əlbəttə, bəli. Mənə maraqlı olan tərəf odur ki, hər bir yaxşı bir işə baxandan sonra ailədə və yaxud hansısa bir yerə qonaq gedəndə o işin müzakirəsi gedir.
Bəli, bəli, bizdə bu, də. Müzakirə gedir. Nə, mənə marağıdır. Kamilə bəraət qazandırırsınız, qazandırmırsınız. Bax, nə, necə da, nədən danışırsınız? Nə olur, nə baş verir? Yoldaşım onun tərəfini saxlayır bir kişi. Bütün kişilər Kamilin tərəfini saxlayır. Hamı, bütün kişilər deyir, Kamil düz eləyib. Əcəb eləyib, onu bir deyir. Siz xanımlar nə deyirsiniz? Yox, mən razı deyiləm. O gərək öz ailəsinə belə bir... Bu hərəkət eləməyəkdir. Bəli, bəli. Amma ola bilər ki, biz seriala baxaq davamlı olaraq və sonralar elə bir məqamlar ortaya çıxsın ki, əksinə biz deyək ki, yox, biz kişilər deyək ki, yox, Kamil gərək bu hərəkəti eləməyəkdir. Amma siz xanımlar deyəsiniz ki, yox, Kamilin günahı deyil. Bu səbəb İmrandan gəlir. Onun günahlarını, səhvlərini ötbasdır etmək üçün hadisənin qurbanı oldu. Belə bir şey ola bilər axı, elə deyilmi? Düzdür, o hadisənin qurbanı oldu. Onun səhv eləmələmsə yeznəsinin qurbanı bəli, oldu. Bəli, yez, kürəkənlərinin, bəli. Bəli, kürəkənlərinin. İmranın, bəli. Bəli, bəli, o onun badına getdi. Bəs onda niyə Kamili pisləyirsiniz? Pisləyirəm ki, gələk... Bir şey, bir vıx tapa bilərdi. O, bir çıxış yolu ola bilər. Deyə bilərdi ki, mən evliyəm, mən öz ailəmə... Mən elə gəlir ki, o rus qızına demək ki, mən ailəliyəm hamımız üçün çox çətin bir iş olardı. Mən Kamili başa düşürəm. Siz sualın cavabını necə? Bəli, sualın da cavabı Elin Sabitoğlu bəstəkarın Çək yarışı mahnısıdır. Oxuya bilərsiniz, bilirsiniz o mahnını. Səsim qısa tutulub, mən hörmətsizlik olardı, pis çıxardım. Aha, oldu xanım. Amma sözlərini deyə bilərəm. Hər damlası bir çiçək, bir gül, bir arzu, bir səs, bir talih, bir bəxt gətirir. Bəzən bir ümid, bəzən göz yaşı, göz yaşı gətirir. O çiçək yaşı. Təşəkkürlər, təşəkkürlər və İlhamə xanımın ifasında, bəli, çox gözəl səslənirdi. Və indi isə hədiyəmiz qalıb. Hansı xanadan başlayırıq? 1, 2, 3, 4. 3-dən. Üçdən, bəli. Soruşmuram nəyə görə üçdən, sadəcə onu demək istəyirəm ki, bu dörd dənə xanadan yalnız birində qırmızı var, üçü yaşıldı. İnşallah, qismət olar, udarıq, qismət olmaz inşallah. Hə. Ona görə də gəlin ikidən başlayaq. Bəli, başlayaq. İkidən? İkidən, yoxsa üçdən? Bəli, bəli. Hansı olsun, bu, yoxsa bu? Üç, yoxsa iki? 2.5 deməyin. 2.5 deməyin. Xahiş edirəm. 2-dən başlayaq. Mən də belə fikirləşirəm. 2-dən başlayaq. Addımladıq 2-yə. Yaşıl. 5, 6 yoxsa 7? 6 mənim ən sevimli rəqəmimdir, olsun 6. Yəni soruşmaq olar mı nəyə görə sevimli rəqəminizdir? Ad günümdür o. Ad gününüz o tarixdə olub, 6-sı. Bəli, bəli. Aha. 6-cı xanaya addımlayıram. Aha, buyurun. Görək, ad gününüz davam edir, yoxsa artıq qonaqlar çıxıb gedir? Yaşıl. 9, 10 yoxsa 11? 9. Dəqiq. 9 olsun. Olsun. O da 6-nın tərs formasıdır. Bəli. Olsun. Mən onsuz ki, belə baxanda o 6 rəqəmidir. Siz baxanda 9 olur. Bəli, bəli. Addımladım. Bax, tərs, tərs belədir. Tərs belədir. Eybi yox, heyfsilənməyin. Biz davam edəcəyik. Heyfsilənməyin. Və dərhal sual səsləndirmək istəyirəm. Və sual belədir. 2003-cü ildə çəkilmiş hansı filmdə xalq artisti, xanəndə Tükəzban İsmayılova və İlhamə Quliyeva ikisi bir arada iştirak edib. Bəli, 2003-cü ildə çəkilmiş hansı filmdə? Və telefon 497-46-25. Zəng edirsiniz, doğru cavab verirsiniz və hədiyə qazanırsınız. Və aha, indi soruşmaq istəyirəm Kamrandan ki, bu festival barədə bizə bir balaca məlumat versin. Nə vaxt getdin, nə vaxt gəldin və bu nə festival idi, nə müsabiqə idi? Bu, Beynəlxalq Dil və Mədəniyyət Festivalı idi. Ayın 3-dən 7-sinə qədər davam elədi orada olmağımız. Houston şəhərində. Orada belə fikirləşəm, Azərbaycanı layiqi ilə təmsil elədim. Hər şey yaxşı idi. Yəni, orada ingiliscə bilirsən də, maşallah? Bəli. Ünsiyyət qura bilirdin uşaqlarına? Bəli, bəli. Dostlar tapdın mı özünə? Tapdım. Bəyəndiyin bir ifaçı özün yaşda var idi mi?
Var idi, düzünəsəm oradakı olan bizim uşaqların hamısı yaxşı idi. Yəni hamı elə bir ki seçilmiş uşaqlardı. Neçə dövlətdən insan vardı orada, uşaq var idi? Belə 10-15 dövlətdən uşaqlar, şagirdlər var idi. Çox gözəl. Sən az mikrofona. Amerikan kanalına da bunları dəvət ediblər. Bəli, aha, televiziyadan birində. Var. Bəli. Azərbaycandan yalnız təmsil edən Kamran idi? Bəli, bəli, təkcə Kamran idi. Təkcə Kamran idi. Bravo, bravo. Yavaş-yavaş atanı üstələyirsən. Və bilmək istəyirəm, Kamran alqışlayaq. Apreldə də Fransaya gedir inşallah. İnşallah, inşallah. Fransaya orada da gedir, belə bir festivala gedir. Festival. Çox gözəl. Mən bilmək istəyirəm ki, Kamran, bax, indi sən başqa bir stildə oxuyursan. Başqa bir janrda oxuyursan. Mən... Ata kimi belə muğam söyləmək bacarığı varmı? Düzün desəm, bu 2-3 gün əvvəl evdə ata ilə məşq eləyirdi. Aha. Belə də, yavaş-yavaş. Öyrənirsən. Amma öyrəndim. Məncə muğamı öyrənmək yaxşı olar. Yəni şərt deyil, onu ata kimi ifa edirsən, amma onun lazımdır. Sirlərini öyrən. Mən sənə uğurlar diləyirəm və fəxr edirəm ki, Azərbaycanın belə bir övladı var ki, bizi Amerikada təmsil etdi və sonra da Fransada təmsil edəcək və arzum budur ki, hər zaman uğurla qayıdasan, bax bu cür festivallardan. Bravo deyirəm və inanın ki, eyni zamanda da arzu edirəm ki, Azərbaycanda çəkilən seriallar da bir vaxtlar ingilis dilinə tərcümə olunsun, fransız dilinə tərcümə olsun, ispan dilinə tərcümə olsun, Avropa ölkələrində getsin, yayımlansın və biz də fərəh hissi ilə deyək ki, bəli, biz bu işi bacarırıq, bu iş bizdə alınır və sadəcə ola bilsin ki, indi tərcümə eləyən yoxdur, yoxsa? Bizim seriyalı, məsələn, Moskvadan izləyirlər, Amerikadan izləyirlər. Azərbaycanlılar yığılır, izləyir. İzləyirlər və arzum odur ki, ingilis dilinə tərcümə olunsun. Amin. Və çünki şərəf hissidir. Məsələn, türk seriallarına biz baxırıq, sonra eşitəndə ki, onları Hindistanda, Rusiyada və digər ölkələrdə alırlar və bir paxıllıq hissi olur ki, axı biz də bunu bacarırıq. Bizim də yaxşı aktyorlarımız, yaxşı oyun tərzimiz, yaxşı rejissorlarımız var. Və sizcə bu yaxın neçə ildə belə bir şey gözləyirsiniz? Və artıq inkişaf gedir, seriallar çəkilir. Bugün yenə deyirəm, Vicdan Haqqı serialı yeni bir çevriliş etdi dramatik seriallar sırasında və çox bəyənildi və təkcə adi bir belə deyək, tamaşaçı kimi yox, peşəkar insanlar da bu seriala baxır və bir çox aktyorlar da var. Mən eşidirəm ki, bu serialda rol almaq da istəyirlər. Yəni onlar da belə bir aktyorlar, aktrisalar tanıyırsınız məsələn, sizə deyirlərmi ki, orada hansısa bir obraz olsa mənə deyin, mən də gəlim çəkilim. Çox. Çox belə bu arzuda olan aktyorlar var. Mən bir şey qeyd eləmək istəyirəm. Biz uğurdan danışdıq bu gün. Bunun da bu uğurun da bir səbəbi var. Yəni bu bir sir deyil ki, bu nəyə görə bu serial uğur qazandı? Bu uğurun arxasında böyük zəhmət var. Bəli. Ayların oturub yazmağı, bəli, pozmağı. Sən də aktyorsan, yaxşı bilirsən ki, yaxşı film üçün birinci növbədə yaxşı ssenari lazımdır. Mütləq. Yaxşı ssenari. İndi bir Azərbaycan kinosuna belə bir insan Allah qismət eləyib, Rövşən İsaq kimi. İndi bəlkə də hələ ki, onu o qədər də yetərincə tanımırlar. Amma mən sizə onu deyim ki, bu serialda nə qədər ki müvəffəqiyyət var, onun... Bir 80% onun zəhməti adı ilə bağlıdır. Mən deyim ki, deməyək ki, tanımırlar, yetərincə tanıyırlar. Amma mən bundan çox... Ola bilsin, kimsə tanımaq istəmir, o başqa bir şeydir. Amma rejissor kimi yetərincə tanınır. Çok güclü rejissordur. Hər bir işinə imzasını atır. Çox güclü rejissordur. Bayaq dediyin kimi, çox güclü düşünən bir beyindir. Və ondan qabaq Pərvalər rəqsi serialı olub, onu izləmişik. İndi bayaq sual verdin ki, gözləyirsinizmi? Bəli. Yəni ki, o yüksək səviyyə. Mənə belə gəlir ki, məsələn, şəxsən Rövşən İsaq kimi bir rejissora yaxşı bir dəstək olunsa, o istənilən səviyyədə həm serial, həm film çəkə bilər. Bildim, siz maddiyyəti nəzərdə tutursunuz. Hər şey, maddiyyət və bir çox şeylər. Bəli. Birinci maddiyyətdir, bəli. Təbii ki, birinci maddiyyət deyil, mütəfəkkirlərdən biri, filosoflardan biri deyib ki, dünyanı yerindən tərpədəcək amil ağıldırsa, onun dayaq nöqtəsi puldur. Bəli, bizim də işimizdə gərək, belə deyək də, lori dildə desək, simicli etmək olmaz. Çünki etdiyimiz simiclik, oynadığımız hər bir obrazı, yaxud çəkdiyimiz hər bir filmin hansısa bir məqamını qoparır, yarpaq kimi
saralır, yerə atır və tamaşaçı ola bilsin bunu hiss etmir. Amma biz sənət insanları bilirik ki, kaş imkan olsaydı burada bunun əvəzindən biz bunu istifadə edə bilərdik, bunu çəkə bilərdik. Mən niyə yavaş-yavaş toplayıram söhbəti? Çünki artıq yavaş-yavaş vaxt bizi sıxmağa başlayır. Mən hər birinizə uğur diləyirəm bu serialda. Və arzum budur ki, bu serialdan sonra daha böyük seriallarımız olsun və dediyim ki, o seriallar müxtəlif dünya dillərinə tərcümə olunsun və biz də şərəf hissi ilə, fərəh hissi ilə deyək ki, bəli, biz artıq necə idmanı bütün dünyaya tanıtdıq, biz incəsənətimizi də artıq bütün dünyaya tərcümə edərək də andırdıq, başa saldıq, başa saldıq və onlar bizim sənətimizi təkcə görərək deyil, eşidərək də, anlayaraq da sevdilər. Çox sağ olun gəldiyinizə görə, minnətdaram hər birinizə. Siz də sağ olun dəvət etdiyiniz üçün. Sağ olun, sağ olun. Təşəkkürlər, minnətdaram hər birinizə və istəyirəm ATV Plus-u bir daha oxuyum, yəni söyləyim daha doğrusu. Bilirsiniz ki, dünyanı gəzmək hər kəsə nəsib olmur. Hər kəsin belə bir imkanı yoxdur. Amma inanın ki, ayda 10 manata bütün dünyanı evinizə gətirə bilərsiniz. Bunun üçün siz 40 manat verməklə CI modulu və yaxud 60 manat ödəməklə receiver əldə etməlisiniz. Və ondan sonra 18 HD olan 100 xarici və 12 yerli telekanalı izləmək şansı. ATV Plus-u artıq asan xidmət mərkəzlərindən də əldə etmək mümkündür. Pluslara da ATV Plus-u seçin və bütün dünyanı evinizə gətirin. Təşəkkürlər ATV Plus-a. Və bəli, bir çox insanlar artıq bugünkü verilişimizin bu səfqidə, bu ab-havada getməsinin səbəbini çox əla bilirlər. Və ən birinci səbəbi odur ki, hər kəs artıq bunu bilir. Bütün Azərbaycan bilir ki, Sabah Azərbaycanın çox ağır bir günüdür. Matəm günüdür, Xocalı faciəsidir. Bu, hər bir azərbaycanlı kimi bizim də təbii ki, qəlbimizə toxunub və bugün nə qədər də çalışsaq da bir balaca, hansısa bir yumora əl ataq, söyləyək, mümkün olmur. Çünki ürəkdə böyük bir dərd var, ürəkdə böyük bir yara var və bilirsiniz ki, ona görə böyük bir faciədir ki, orada dinç əhali üzərində törədilən bu qətliam. Bütün dünya artıq bunu bilir, bəziləri bunu qəbul etməsə də, amma İnşallah, hər kəs bunu qəbul edəcək, biləcək və biz hər bir azərbaycanlı inanırıq ki, o şəhidlərin qanı yerdə qalmayacaq. Dövlətimizin sayəsində, siyasətimizin sayəsində və xalqımızın dövlət ətrafında sıx birləşməsi ilə biz o qanı yerdə qoymayacağıq və hər kəs bunu eşitsin ki, Azərbaycan xalqı böyük xalqdır, mərd xalqdır, hər zaman vuruşmağa hazır olan xalqdır. Hər bir Azərbaycan inanıram ki, yalnız və yalnız bircə Ali Baş Komandanın əmrini gözləyir. Əmrindən sonra inanıram ki, hər bir kəs vətən uğrunda müharibəyə hazırdır. Və təbii ki, Qarabağ şikəstəsi rica edəcəyik Eldənizə. Hələlik! Əgər təbiyyətin səyrinə çıxsan, ətirli